eləyərsən də mənə deyəndə. Kəsəndə işlər elə. Hə, 37 nömrəli məktəbin direktor müavini Səxavət müəllim, indi hal-hazırda direktor müavinidir. Səxavət müəllim uzun illər Laçın rayon təhsil şöbəsində böyük metodist vəzifəsində çalışıb. İndi isə 37 nömrəli məktəbin direktor müavinidir, vətənpərvər, vətənsevər. Həqiqətən də Səxavət müəllim dövlətimizə, dövlətçiliyimizə çox bağlı bir insandır. Mən Səxavət müəllimin Facebookda, sosial şəbəkələrdə, sosial platformalarında fəaliyyətini izləyirəm. Qəhrəman şəhidlərimizin, məsələn, gedib ailə üzvlərinin ziyarət olunması. Mən bu, haradasa bir ayın söhbəti olar. Mən Səxavət müəllimin bir videosu sosial şəbəkələrdə mənim rastıma çıxmışdı. O gedib Mingəçevir rayonunda bir şəhid ailəsini ziyarət eləməyi. Həqiqətən də bu vətənpərvərliyin, vətənsevərliyin bir nümunəsidir. Səxavət müəllimin bu fəaliyyətin sosial şəbəkələrdə biz hər zaman izləmişik. Bizim Sosial Dövlət Naminə İctimai Birliyin çox hörmətli sədri Faiq Əhmədov Səxavət müəllimin fəaliyyətinə böyük dəyər verərək onu Ulu Öndər Heydər Əliyevin anadan olmasının il dönümü münasibəti ilə Qarabağ Azərbaycandır medalı ilə təltif edilib. Həqiqətən də Səxavət müəllim bu təltifə layiq bir adamdır. Faiq müəllimin bir gözəl sözü var. O həmişə deyir ki, biz şəhidlərimizə dəyər verən insanlara da dəyər veririk. Bizim belə ziyalılardan da biri olan Səxavət müəllimdir. Səxavət müəllim, siz Qarabağ Azərbaycandır medalı ilə təltif olunmuşsunuz. Düzdür, bu mayın 10-u təltif olunmuşdur. Sadəcə olaraq bizim bölgələrdə Faiq müəllimin tədbiri olduğuna görə biz çatdıra bilmədik, tez gətirib bunu Səxavət müəllimə təqdim edək. Ona görə də mən Səxavət müəllimdən də üzr istəyirəm ki, biraz gecikir. Yəqin ki, Səxavət müəllim də məni üzrlü sayar. Bu da medalın vəsiqəsidir. Medalın üstündə adıdır eyni zamanda. Bu da həmin medalın diplomudur. Bax, həmin medalın diplomudur. Səxavət müəllim ümumiyyətcə haqqında sutkalarla da danışsaq qurtarmaz. Mən də öz məqalarımda yazmışam ki, şəhidlərimizə dəyər verən insanların qarşısında baş əyirəm. Bunu yəni sosial şəbəkələrdən izləyənlər də bilir. Səxavət müəllim, elə insanlardan da birisiniz qardaşım. Şəxsən mən sizin də qarşınızda baş əyirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Onların hər zaman biz demişik müqəddəs ruhları qarşısında baş əyirik. Sən özün də həmişə şəhidlərimizi yad eləmişsən. Qarabağ torpağında sən hər hansı bir bulaqdan su içərkən, hər hansı bir yaylağı ziyarət edərkən heç zaman şəhidlərimizi unutmamışsan. Həmişə onları yad edirsən. Mənim özüm də özünüz bilirsiniz ki, qəzetlərdə 1758 dənə şəhidlərlə bağlı məqalarım çıxıb. Amma mən yenə də hər zaman özümə borc bilmişik ki, şəhidlərimizə dəyər verən insanları mən demişəm ki, qarşısında baş əyirəm. Belə insanlardan da birisiniz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların müqəddəs ruhları qarşısında baş əyirik. Allah Ali Baş Komandanımızı qorusun. Allah ümumi liderimiz Ulu Öndər Heydər Əliyevə qəni-qəni rəhmət eləsin. Həqiqətən də bu günləri onun irsi davamçısı bizim 30 illik həsrətimizə son qoydu. Bizim gənclərimiz Cənab Prezidentin deməksə əmri ilə bir dəmir yumruğu altında birləşdilər. Allah Prezidentimizi də qorusun. Bax, bu medal da ümumi liderimiz Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 desən, səhv eləmirəmsə, 102-ci il dönümü münasibəti ilə siz də təltif olundunuz. Sizi bir daha təbrik edirəm, fəaliyyətinizdə uğurlar arzulayıram. Siz bundan da yüksək təltiflərə layiqsiniz. Düzdür, hər sənəti mən hesab edirəm ki, Qarabağ Azərbaycandır medalından yüksək medal yoxdur. Çünki Qarabağ Azərbaycandır Ali Baş Komandanımızın dəmir yumruğu və onun Qarabağ Azərbaycandır nida demişdir Cənab Prezidentimiz. Bir daha sizi bu münasibətlə qardaşım təbrik edirəm. Uzun ömür, can sağlığı arzulayıram. Siz də gözəl bir kişinin övladısınız. Elbrus əmi haqqında danışmasam, o da mənim üçün çox böyük küsur olar. Elbrus əmi pensiya yaşına çıxana qədər həmişə dövlətimizə, dövlətçiliyimizə, video çıxışlarımıza, yazılarımıza, dövlətimizə, dövlətçiliyimizə sadiqlə xidmət edən bir pedaqoq olubdur. Gənclərimizə təhsil veribdir. Uzun illər
direktor işləyibdi ta pensiya yaşına qədər. Elbrus əmiyə də uzun ömür, can sağlığı arzulayır. Siz də onun övladısınız. Siz də onun yolunu şərəflə davam etdirirsiniz. Çox sağ olun, Faik müəllim, diqqətinizə görə. Mən də Faik müəllim başda olmaqla sizin cəmiyyətinizə öz dərin təşəkkürümü bildirirəm. Bu günlərim həqiqətən də həqiqi mənada məni bu Qarabağ Azərbaycanlı medalına və fəxri fərmanına, o cümlədən onun medalına layiq gördüyümüz üçün Faik müəllim başda olmaqla bütün kollektivimizə təşəkkür edirəm. O cümlədən mən bütün Azərbaycan xalqına təşəkkür edirəm. Allah təala bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Rəşadətli Azərbaycan ordusunun Ali Baş Komandanı cənab İlham Əliyevi qorusun. Nə qədər ordunun gücü olsa da, nə qədər orduda cəsarət olsa da, əgər o ordunun komandanı yoxdursa, heç vaxt ordu qalib ola bilməz. Bizim ordumuzun əsas Azərbaycan xalqı hər zaman qəhrəman olub, hər zaman döyüşkən olub. Amma o vaxtlar bizim sərkərdəmiz olmayıb, bu günlərin Ulu Öndər Heydər Əliyev siyasi kursunun layiqli davamçısı cənab Prezident İlham Əliyev kimi dünya liderləri arasında ən güclü siyasi lider olan və öz nüfusunu və öz şəxsi mənəbeyini xalqın mənəbeyindən üstün tutan xalqımızın lideri olan İlham Əliyevin sayı nəticəsində biz hər zaman birlikdə olub və öz dövlətimizi, öz millətimizi, öz Azərbaycan üçrəngli bayrağını və rəşadət ordumuzu yaşanacaq. Eşq olsun Azərbaycan ordusuna, eşq olsun cənab prezidentimizə. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Şəxsən mən sizin bu şəxsinizin qarşısında baş əyirəm. Çox sağ olun. Dövlətimizə, dövlətçiliyimizə bir belə bağlı olduğumuz üçün minlərlə bir məqala müəllifi olaraq, Sosial Dövlət Naminə İctimai Birliyinin mətbuat xidmətinin rəhbəri olaraq, Sosial Dövlət Naminə İctimai Birliyinin bütün kollektivi adına sətərin təşəkkürümüzü bildiririk ki, həqiqətən də Faik müəllim çox düzgün seçim edib ki, sizin kimi bir dəyərli ziyarını bu medalla təltif edib, ümumi liderimiz Ulu Öndər Heydər Əliyevin